Bismillahir Rahmanir Rahim. Bismillahirrahmanirrahim. Bismillahirrahmanirrahim. Əziz dəyərlı müsəlmanlar. Ruzü barədə də mühüm xatırlamalardan e, dəyərli müsəlmanlar, 6-cı alimlər söyləyirlər ki, Allah Subhanahu həkmət sahibidir. Allah Taala həkmət sahibidir və ruzunu insanlar arasında necə istəyisə o cür nə də bölür. Və Allah Subhanahu-taalanın bu ruzunu insanlar arasında bölməsində böyük hikmətlər və faydalar var. Allah subhanahu va taala Şura surəsində belə buyurur: "Əgər Allah öz qullarına bolluca bu ruzu versəydi, onlar yer üzündə həddaş ardladılar. Lakin o istədiyi şeyi qədərincə göndərir. Allahu əkber." Mən yəni, Allah subhanahu va taala kimi istəyirsə var edir. Kimi istəyirsə kasıb edir. Kimi istəyirsə kasıx, xəstə, kimi istəyirsə sağlam edir. Və ona görə də Allah subhanahu va taala Kimin təqdirində nəyi yazıbsa və ona necə veribsə müsəlman bir kimsə buna görə Allah Taala şükr etməlidir. Və bilməlidir ki Allah Taala heç bir şeyi əbəs yerə etmir. Deməli Allah Taala hikmət sahibidir. Ola bilər ki elə bir şeylər var ki, görürsən ki sual verirlər ki, qardaşlar ki, bəs nə üçün filan kəs fikəst yaradılıb? Onun günahı nə idi? Və yaxud körpə yaşında öldü, niyə görə o belə oldu? Vallahi ki Buzurna sualla öyrənmək üçün verirsənsə heç. Amma Allahın qədərinə qarşı çıxmaq üçün belə verirsənsə buna görə günah qazanırsan. Sən bilməlisən ki sənin və mənim, biz insanların bəşəriyyətin bilmədi u qədər şeylər var. Baqı Allah təala hikmət sahibidir. Allah təala alimdir. Allah təala biləndir və Allah təala bilir kimin nəcür yaradır, kimin nə üçün öldürür, kimə nə edir. Kimə nəcürdə ruzu bəxş edir. Allah Subhanahu taala bunların hamısını Allah Tala Nahl surəsində buyurur ki, dəyərlisən sərmalar, Allah ruzi baxımından birinizi digərindən üstün etmişdir. Allahu Əkbər. Yəni Allah Subhanahu Taala ruzi baxımından birinizi digərindən üstün etmişdir. Yəni Allah Subhanahu Taala hikmət sahibidir. Və həmçində deyilir ki, dəyərlisən sərmalar, Ənəs ibn Məlik rəcəla ondan gələn hədisdə Allah rəsulullah sallallahu əleyhi və səlləm belə buyurur. Bəndələrimdən elləri vardır ki, əziz sərmalar, Subhanahu. Allah rəsulullah ələm sözlərinə diqqətli qulaq asın. Bəndələrimdə elələri vardır ki, onların imanına yalnız kasıbçılıq yaraşır. Allahu akbar. Əgər onların ruzusunu bol etsəm, onlar azalır. Vallahi ki bu belədir. Elə kasıb elə insan var ki, onun imanına yalnız kasıbçılıq yaraşır. Elə o kasıb yaşaması, həyat sürməsi və bu zəmnədə imanlı olaraq ölməsi onun üçün nədir? Onun xeyrinədir. Nə qədər gözümüzlə gördüyümüz və şıxlaqlarımızla eşitdiyimiz insanlar olub ki, kasıb olublar, Allah təala var dövlət bəxş edib İnsan azıb. İnsan azıb məscidləri tərk edib, saqqalını qırıb. Allahu akbar. Günahlara qolquş qurşanıb. Nə qədər insanlar. Allahu akbar. Sonra peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, elələri də vardır ki, onların imanına varlı olmaq yaraşır. Allahu akbar. Varlı olmaq yaraşır. Əgər Allah Taala onları o var dövlətdən alsa, Allah Taallığa qarşı hüsnanlar edər. Nə qədər insan var, imkanlıdır, varlıdır. Allah ilə onda sədaqə, zəkatını verir, lakin Allah Tala bir günləri onu bankrot edir, hər şeyini əlindən alır. Buna görə Rəbbinə qarşı çıxır, isyanlar edib naşükürlük edir. Nə qədər eləcə insanlar var. Onu da Allah Tala onu həmişə o varında, dövlətində onu sabit saxlayır həmişə. Ki o insanın varı, dövləti olma ağlandı, o həmişə Allah Talaya şükür edir. Allah Allah. Sonra peyğəmbər salsə ilə buyurdu ki, əlləri də vardır ki, onların imanınına sağlamlıq yaraşır və eləri də vardır ki, onların imanına xəstəlik yaraşır. İnsan xəstədir, amma gecə-gündüz Allaha şükür edir. Heç sağlam insan bu cürə Allaha şükür etmir. Ayağı, qolu, gözü, burnu yerində olan insan heç Allaha bu cürə şükürlər həmdlər etmir. Amma bu insan ayağı, əli yoxdur, gözü yoxdur, amma Allaha gecə-gündüz şükür edir. Allah üçün gecə və gündüz ağlayır. Allah vaqtu. Sonra İbn Teym bi rəhməhullah məcmu Fətəvasında deyir ki, ola bilər ki, bəzi insanlar üçün ehtiyac imkandan daha yaxşıdır. Digərləri üçün əksidir. Sağlamlıq da belədir. Bəli. Elə insanlar vardı ki, onların daima ehtiyac içərisində olması onlar üçün nə də imkanından, imkanlı olmasından daha yaxşıdır onun üçün. Allahu. Allah. Ona görə də ayələrimiz var. Vallahi ki bu şey qaydalara oxuduqda, öyrəndikdə, ayə və hədisləri oxuduqda insan qəlb rahatlanmalıdır ki, Allah var. Yəni mən nəyə görə minnətdarlıq edirəm? Yəni Allah Subhanahu taala mənim təqdirimdə bunu yazıb. Deməli Allah Taala, vallahi ki Allah Subhanahu Taala bizi bizim özümüzdən daha çox istəyir. Allah Subhanahu Taala bizim üçün nəyin xeyrliyinə, o xeyirli olduğunu Allah Taala daha yaxşı bilir. Elə bir şeylər var ki, Allah Taala buyurur ki, siz orada özünüz üçün xeyir görürsüz, amma əksinə orada sizin ziyanınız var. Siz bunu bilməzsiniz Allah Taala bilir. Elə şeylər var ki, orada ziyan olduğunu görürsüz, amma əksinə nədir, orada Allah Taala deyir ki, sizin üçün xeyir var. Onu siz bilməzsiniz Allah Taala bilir. Allah. Bu da dəyərlidir səməllə. Bu su barəsində 6-cı qaydamız idi. Və Allahə emanət olun. Növbəti dəstlərdə görüşənə qədər.